Global Terörizm İndeks 2024 hesabatı isə NATO rəhbərliyi üçün bir növ yol xəritəsi sayıla bilər. Hesabat müəlliflərinin fikrincə, ərazisində terrorçuluq fəaliyyəti və terror təhlükəsi ən yüksək olan ölkələr sırasına keçmiş Fransa müsəlməkəçisi Burkina Faso başçılıq edir. İsrail, Mali, Pakistan, Suriya və Afganistan növbəti pillələrdə qərarlaşdılar. İndi isə bizi daha çox maraqlandıran ölkələrin hesabatdakı sıralamalarına diqqət yetirək. İran 26, Türkiyə 29, Amerika Birləşmiş Ştatları 30, Rusiya 35, Fransa 38, Norveç 53, Ermənistan 76-cı yer. Bəli, terror sərhəd tanımır və terrorun hətta ən güclü dövlətlər üçün baş bəlasına çevrildiyini təsdiq edən kifayət qədər fakt var. Elə onlardan biri də yola salmağa hazırlaşdığımız həftə ərzində baş verdi. Martın 22-sində Moskvadakı Krokus City Hall'un binasında atışma oldu. Rəsmi Kreml baş verən cinayəti terror hadisəsi, terror aksiyası hesab edir. Dəhşətli hadisələ əlaqədar Prezident İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinə başsağlığı verdi. Başsağlığı məktubunda dövlət başçısı konsert zalında törədilən terror aktını şiddətlə qınadığını, Azərbaycan xalqı adından və öz adından Rusiya xalqına və həlak olmuş şəxslərin ailələrinə səbir, yaralananlara isə şəfa dilədiyini bildirdi. Maraqlı məqamlardan biri də odur ki, Rusiyalı politoloqlar terrorun izlərinin Kiyevə apardığını deyir. Ukrayna hakimiyyətinin bu işdə müsəlmanlardan istifadə etdiyini, bununla da Rusiyada Qafqazlara qarşı nifrət yaratmağa çalışdığını bildirirlər. Rəsmi Kiyev məsələyə dərhal reaksiya verdi və Ukrayna hökumətinin Krokus City Hall'da baş verən cinayət hadisəsi ilə heç bir əlaqəsi olmadığını bəyan etdi. Budur, dövlətlər arasında nifrət və qarşı durmanın real nəticələrindən biri. Bugün Rusiya və Ukrayna arasında münasibətlər elə bir vəziyyətdədir ki, hər iki tərəf istənilən bu tip hadisə zamanı qarşı tərəfi günahlandırır. Azərbaycan xalqı ötən 30 il ərzində qanlı terror faciələrini üzərində yetərincə hiss etdiyi üçün bu ağır günlərdə Rus xalqının üzüntüsünü bölüşməyi özünə borc bilir və ümid edir ki, cinayəti törədənlər tezliklə layiqli cəzalarını alacaqlar. Göründüyü kimi, qlobal terrorizmə qarşı mübarizədə hətta Rusiya, eləcə də NATO üzvləri, məsələn, Macron Fransası, cənab Stoltenberg'in vətəni Norveç belə özünü terror təhdidindən azad ölkə hesab edə bilməz. Bütün bu statistika fonunda Azərbaycanın terror təhlükəsi üzrə qeyd olunan sıralamada 0 indekslə sonuncu 89-cu yerdə Danimarka, Finlandiya, Qətər kimi ölkələrlə birgə qərarlaşması əsla və əsla göz ardı edilə bilməz. Bu, sadəcə statistikada deyil. Bu, sahib olduğumuz cəmiyyətdə nifrətin, ədavətin, pesimizmin yoxluğu, multikulturalizm ənənələrinin təşəkkül tapdığı, terrorun mübarizə üsulu kimi qəbul edilmədiyi deməkdir. Müstəqillik ən böyük nemətdir, ən böyük sərvətdir. Bugün biz, bütün Azərbaycanlılar qürur hissi ilə qeyd edirik ki, biz sözün əsl mənasında müstəqil ölkə kimi yaşayırıq. Azərbaycanda təhlükəsizlik təmin edilir. Azərbaycanda əminəmanlıq hökm sürür. İndi bir də demək istəyirəm ki, dünyanın hər bir yerində müharibələr, toqquşmalar, qarşı durmalar hökm sürür. Hər gün biz bunu görürük. Azərbaycan sabitlik adasıdır. Təhlükəsizlik adasıdır. Bu da böyük sərvətdir və Azərbaycan xalqı bunu yaxşı bilir.